Heydər Əliyev adına liseydə Şuşa ili ilə əlaqədar ədəbi bədii gecə təşkil olunub. 44 günlük vətən müharibəsində Azərbaycan ordusunun qazandığı parlaq qələbədən söz açılıb. Torpaqlarımızın işğalçılardan təmizlənməsi ilə xalqımızın həm də mənəvi azadlığını təmin edildiyi vurğulanıb. Bildirilib ki, uzun illər işğal altında qalmasına baxmayaraq Şuşa öz əzəmətini itirmədi. Hazırda mədəniyyət paytaxtında keçirilən müxtəlif beynəlxalq tədbirlər şəhərin şöhrətini özünə geri qaytarır. Son zamanlar işğaldan azad edilən torpaqlarda aparılan bərpa quruculuq işləri bu ərazilərin əsl sahiblərinin kimliyini ortaya qoyur. Tədbirdə təhsil müəssisəsinin yuxarı sinif şagirdlərinin təqdimatında vətənpərvərlik mövzusunda şeirlər səsləndirilib, mahnılar ifa olunub. Təbii ki, bu şagirdlər qələbəyə qədər Qarabağı Şuşanı görməyən uşaqlardır. Lakin onların çıxışlarında həmin o fəxarət hissini, mübarizliyi, qəhrəmanlıq hissini duymamaq mümkün deyil. Bu onun sübutudur ki, bu torpaq poladlar, mübarizlər, cavidlər yetişdirən torpaqdır.